Yanardağ Dövlət Tarix Mədəniyyət və Təbiət Qorunma girişin qiymətləri açıqlanıb. Oxazın məlumatına görə bu barədə Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev açıqlama verib. Onun sözlərinə görə Yanardağ Dövlət Tarix Mədəniyyət və Təbiət Qorunda qiymətlər avqustun 1-dən artırılacaq. Xarici vətəndaşlar üçün qoruğa giriş 9 manat, yerli vətəndaşlar üçün isə 2 manat, tələbələr üçün 1 manat, məktəblilər üçün isə pulsuz olacaq. Bir sıra şirkətlər əvvəlcədən saziş bağlayıblarsa və əllərində sübut varsa, onlar köhnə qiymətlərlə qoruğa daxil olacaqlar. Fuad Nağıyev qeyd edib ki, gün ərzində Yanardağa 500-700 əcnəbi turist gəlir və hazırda da dinamika müşahidə edilir. Yerli əhali də bura gəlməyə maraqlıdır, təbliğatı davam etdirməliyik. Otellər, turizm informasiya mərkəzlərində Yanardağla məlumatlar olacaq.